Bak, bu da bizim tendirimiz. Anam çörek pişirəndə odunlar çırta çırtla yanırdı. Oğulca oğuz qığılcım ətrafa səpələnirdi. Mən də baxıb sevinirdim. Atam bu ağacın altında oturmağı xoşlardı. Bilirsən, bax belə oturan. Yox, belə yox. Bax belə. Yox. Hicran, anam indi də gözümün qabağındadır. Amma atamı xatırlaya bilmirəm. Bircə alnındakı çapıq yadımdadır. Hərdən məni qucağına alanda saçlarını qarışdırıb soruşardım. Bura nə olub ata? O gülümsünüb cavab verərdi ki, şeytan balası cırmaqlıyım.